Ilırman, biz sizin son çektiğiniz Ne Güzeldir Bu Dünya filminin böyle diyeyim, dağıntılar üzerinde oturmuş. Bu size hansı hisleri verir? Ben çok merak oldum. Ümumiyetle her defa film çekenden sonra onun dağıntılarına bakarken ne düşünürsünüz? Onlar demek ki ben ilk defadaki filmin dağıntılarını görürüm. Ona göre ki evveller biz çekende bizim stüdyoda hayat kaynayırdı. Öyle gözdürdüler ki kimse kurtarsın. Onun yerinde bu pavilyonda yeni bir dekorasyon kurulsun. O dekorasyon burada kalıflarca il yarımdı. O demekti ki burada İl yarım çekiliş getmir. Eldar Tofiqoğlu Quliyev 1941-ci il yanvarın 17-sində anadan olub. 1967-ci ildə Ümumi İttifaq Dövlət Kinematografiya İnstitutunun rejissorluq fakültəsini bitirib. 1967-ci ildən Azərbaycan Film Kinostudiyasında quruluşçu rejissordur. Bir çox bədii və sənədli filmlərin müəllifidir. 1976-cı il Əməkdar İncəsənət xadimi, 1978-ci il Azərbaycan Dövlət Mükafatı Laureatı, 1982-ci il Azərbaycanın Xalq Artisti, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Kino Kafedrasının dosentidir. Ona görə bunu görəndə ürəyim ağrıyır. Öz filmimə görə yox. Biz çəkmişik, qutarmışıq. Amma niyə burada iş getmir? Mən sizdən soruşmaq istəyirəm. Niyə burada iş getmir? Bundan çox söhbət gedib. Elə televiziyada, elə qəzetlərdə, jurnallarda ki, bizim kinonun vəziyyəti çox ağırdır. Düzdür, həyat da indi çox çətindir, hər tərəfli. Mən bilən, çox çətindir bunları bir belə adam tapasan ki, desin ki, hər şey yaxşıdır onda. Amma bizim kinomuzun vəziyyəti o birisilərə baxanda ondan da ağırdır. Ağırdır ki, ona görə ki, kinonu çəkmək üçün pul gərək qoyasan. Maddi tərəfdən bizə çox az kömək edirlər. Açıqını deyim, hökumətdən başqa heç kəs kömək eləmir. Başa çürük ki, imkanları azdır indi. Amma yenə ona da min şükür. Ona görə ki, 90-cı ilin əvvəllərində 93-cü ilə qədər bizə vəbşə pul vermirdilər. Deyirdilər ki, maraqlı bir söz idi. Deyirdilər ki, və Amerikada hökumət pul vermir ki, kinoya. Amma başa düşmək istəmirdilər ki, bizim həyatımız gəlib çatsın onların həyatına qədər. Onda istəməyəcək hökumətdən. Bütün dünyada, Amerikadan başqa, bütün dünyada, mən bununla maraqlanmışım, hökumət öz tərəfindən imkan qədər, amma mütləq kömək eləyir. Fransa, İngiltərə, Türkiyə, İrandı, Çindi, kimi götürsəniz? Kino incəsənətin, mən indi deyəcəm, deyəcəklər ki, Leninin sözlərini təkrar eləyir. Amma ən bərkəm lazımlı, bütün incəsənətin ən lazımlı sənətidir. Kinoda, siz baxın da iştirak eləyirlər yazıçılarda. Bəstəkarlar, rəssamlar, aktorlar. Texniki tərəfdən də biz bununla bağlayıq. Kino bir sintez, deyirlər ki, sintezdir. Ona görə də burada bu bütün sənətlərin qaymağı necə deyirlər, yığışırlar burada. Söz, musiqi, təsvir hamısı iştirak edir. Hamısı, hamısı iştirak edir. Biz bununla göstəririk ki, bizim mədəniyyətimiz hara qalxıb, necə pillədə, has pillədədir. Sizə bir şey deyim. Sizin bu filmin qalıqları, bu dağıntılar müəyyən mənada sizin sözünüzdə belə çıxır ki, indi bizim kinonun vəziyyətini xarakterizə eləyir. Bir tərəfdən onlar belə demək.
Yine de neçim bundan evvel demiştim. Evveller kino stüdyoda hayat kaynayırdı. Hindi ilde bir iki film çeksek bu büyük işti. Ama bilirsiniz burada bizim günahımız da var. Günahımız var evvela ondadır ki bizim kino işçilerin tamaşaçılarının alakamız kesilir. Evveller her filmle biz çıkırdık, bütün Azerbaycan'ı gezirdik. Her büyük şehirlerde, kentlerde görüş geçirdirdik, kinonu gösterirdik. Maraqlanırdık onların fikriyle. Hindi son ilin içerisinde bir kino teatrda bizim filmimiz geçse büyük işti. Bəs buna ne mani olur siz çıkabilmirsiniz Azerbaycan rayonlarına? Kino teatrların vəziyyəti yoxsa digər hansısa şərait nə? Bilirsiniz bir şey var. Mən həmişə bunu təkrar edirəm. İndi də deyirəm. Yenə də qayıdıram Amerikanın təcrübəsinə. Onlar başlayanda bu maşınları, avtomobilləri düzəltməyə, eləməyə. Əvvəla fikirləşdilər ki, bəs bu maşınlar hansı yollarına gedəcəklər? Başladılar yolları tikməyə. Ondan sonra başladılar maşın buraxmağa. Yolsuz maşın heç kəsə lazım deyil. Elə belə də film, prokatsız heç kəsə lazım deyil. Əvvəla bizdə dağıldı prokat. Biz indiyəcəm onu bərpa eləyə bilmirik. Bu da əsas məsələ buradadır. Sonra çox yüngül oldu ki, bu prokat işçiləri üçün başlasınlar kino zallarında, kino salonlarında göstərməyə bu video filmləri. Bunlar çox ucuzdu. Başladılar o Sylvester Stallone, Chuck Norris, bilmirəm, Schwarzenegger, bunların filmlərini göstərməyə. Yaddan çıxartdılar ki, bu filmlər bu əvvəla incə sənət tərəfindən maraqlı deyirlər. Bu bir. Biz öyrətmişik, biz istəyirdik, biz həmişə bizdən tələb eləyirdilər ki, filmlər belə yüksək sənət pilləsində olsun. Ona görə ki, istəyirdik biz o vaxtı, istəmirdik. Amma biz yarışa bir çıxırdıq bütün Sovet ölkəsindən. Mən bilirdim ki, ola bilər ki, mənim filmim bir zalda geçsin. Rusiyyətdə, ya bilmərəm, hansı o birçə ölkə. O birçə zalda Tarkovskinin filmi geçsin. Mikhalkovun filmi geçsin. Mən də gərək biz, mən deyəndə biz Azərbaycan kino işçiləri, gərək elə çəkildik ki, tamaşaçı gəlsin bizim filmlərə də baxsın. Biz yarışa gedirdik belə böyük ustalarla. Hindi heç nə yoxdur. Demək belə çıxır ki, ümumiyyətlə, rəqabət olmağı bir tərəfdən hansısa müəyyən negativ hallar doğurursa, nə mənada? Məsəl üçün, paxıllıq, daxil ki, həsət hissi və s. doğurursa sənətkarlar arasında. Digər tərəfdən, eyni zamanda kömək edir işin getməyinə, işin daha yaxşı alınmağına, eləmi? Paxıllıq sözü... Həsət bəlkə? Həsət ola bilər, paxıllıq mən bilən, bilmirəm, kimdəsə varsa ola bilər. Amma sənət həmişə yarışdır. Hər film bizim üçün, hər rejissor üçün yeni bir intihamdır. Bilirsiniz, çox maraqlıdır ki, sənətkarlarda ola bilər ki, bir film, bundan əvvəl 5 film yaxşı, əla çıxdın, bir filmi pis çəkəndə o 5-i yaddan çıxırdı. Yenə deyirəm, bu həmişə bir tamaşaçının qabağında yeni bir intihamıydı. Sənətkar özü də bir yerində diyana bilmək, inkişaf eləməsə, sənətkar kimi bu məhv olur, olar demək. Yeri gəlmişkən, məşhur bir yazıçının sözüdür, deyir ki, yaradıcı adamlar adətən 30-a qədər yaşayırlar. 30-dan sonra isə ömürlərin axırına qədər özlərini təkrar edirlər. Yəni, o enerji, o həvəs, o çılğınlıq ömürlərin sonuna qədər təkrar olunur. Müxtəlif formalarda ola desin, amma əsasən, özü də belə deyir, 30-a qədər yaşayırlar. Siz necə baxırsınız bu məsələyə? Mən bilmirəm onu kim deyib. Mən çox bir məsəl gətirə bilərdim ki, yaradıcı adamlar öz ən
parlak işlerini 40, 50, 60 yaşda da eləyiblər, çəkiblər, yazıblar, bəstələyiblər. Bu şəxsiyyətin özündən asılıdır. Bu insan ki özü özünü saxladı. Özü özünlə razı qaldı. Bu da var. Özünlə razı qalıbsa o inkişaf eləməyə, onda bu sözlər düzdür. Sənətdə dayanmaq olmaz. Sənətdə mütləq gərək həmişə hər gün nəsə təzəlik özün üçün tapasan. Nəsə bir yenilik tapasan. Bilirsiniz, bu sənətkar biraz uşaq kimi gərək olsun. O naif tərəfini mən götürmürəm. Amma uşaq hər gün özü üçün bir yeni bir dünya açır da. Bu sənətkar da gərək belə olsun. O özü üçün yenilik bir açmasa, yeni gözlə nəyisə görməsə, dünən bəlkəm bunun yanından keçdi, görmədi, amma sabahları bunu görəcək. Onda elə 100 yaşına qədər yaşasa da o özünü təkrar eləməyəcək. Mən indi uzağa getməyim. Lev Tolstoy neçə yaşdı? Özü necə yazırdı? 30 yaşından qədər mən biləm o şey işinə çox az yazırdı. Elə başladı 40-50 yaşdan sonra yazmağa. Dostoyevski, mən belə dahi sənətkarları götürürəm. Yeri gəlmişkən, Eldar müəllim, belə bir şey xatırlayırsınızmı uşaqlığınızdan? Ki, elə bir keyfiyyət ki, uşaqlıqdan. Hər hansı bir və yaxud bir neçə keyfiyyət ola bilər. Siz ömrü boyu onu çalışmışsınız, məhz onu çalışmışsınız, saxlayasınız özünüzdə və buna nail olmuşsunuz və yaxud itirmişsiniz. Çox çətindir buna demək, amma uşaqlıq mənim çox yadımdadır. Mənim uşaqlığı keçirtmişəm, böyümüşəm orada, o təzə pirin yanında Mirzə Fətəli küçəsində. İndiyəcən orada mənim dostlarım da var, uşaq dostlarım, onlarla görüşürəm. Bilirsiniz, bir şey var, bəlkə bu çox vacibdir. Uşaqlıqda biz dostu necə seçirik, seçmək demək olarsa, o vaxtı nə vəzifə var, nə bizim aramızda, uşaqların arasında, nə bilmirəm, maşın, ya... Maraq yoxdur. Maraq belə yoxdur. İnsan marağı bir-birimizə münasibətimiz. Onda münasibət də çox təmizdir. Sevgi üzərində. Çox pakdir. Bu deyil, bunu saxlaya bilmişsəmsə mən, onda mən xoşbaxt adamam deyirəm. Bilmirsinizmi? Bilmirəm. Deyə bilmərəm indi. Çox çətindir, ona görə qıraqdan baxasan. Amma mən heç vaxt sözsüz, mənim dostlarım olub, o vəzifəyə baxmayaram. O dostlarım olub ki, kimlə mənim üçün maraqlı olub, oturum, söhbət edeyim. O dostlar yox ki, mən onları demirəm ki, yiyif içənlərlə tək, yox. Amma onunla ki, mən oturub, söhbət edeyim, nəsə ondan mən alım, nəsə də ona mən verə bilərəm. Budur. Mən onda bu dostumu çox vaxtın içərisində görməyəndə, mən bəlkəm darıxıram. Ona görə ki, nəsə mənə çatışmır. Mən nəsə yenilik görmürəm. Budur mənim üçün vacib. Çox sağ olun. Eldar müəllim, siz indiyə kimi 16 film çəkmişsiniz. Sənədli filmlər, film konsert daxil olmaqla, bədii filmlərlə birlikdə 16 film çəkmişsiniz. Ümumiyyətlə, sayınan demirlər, bu çoxdur, yazdır. Mən bu fikrin tərəfdarı deyirəm, amma mənim maraqlı bir şeydir. Filmografiyaya baxdığım zaman gördüm ki, siz bir il pauzalar olubdur və yaxud iki il pauzalar olub. Bundan artıq pauza olmayıbdır. Həmişə çəkmişsiniz, işləmişsiniz 67-ci ildən bu tərəfə. Amma son 10 ildə, bu 99-cu ildə çəkilən filmə qədər, Nə Gözəldir Bu Dünya filminə qədər, heç nə çəkməmişsiniz. 10 ildə nə çəkdiniz? Yəni, nə hisslər keçirdirdiniz? Mən çox maraqlıdır. 10 il pauza, nə deməkdir kino rejissor üçün? Nu, bilirsiniz, bir şey var burada. Bir tərəfdən məndən asılı deyildi bu 10 il. İçərisində kimini çəkməmişdim. Yenə deyirəm, maddi tərəfdən bizim vəziyyətimiz ki, onun çox çətin idi. O birisi tərəfdən
Ben belki çeke de bilmezdim. Niye? Böyle ürekten çeke bilmezdim. Ona göre ki ne de tesevvür edeyim de bu 10 ilin içerisinde nice hadiseler oldu. Bir hayat ki biz hansından evvel yaşayırdık, hansına inanırdık. Ben razı değilim o insanlara ki, onlar ki bunları çıkış edirler, başlayırlar hamısını sövmeye, keçmiş hayatından. Özde helem, ben bilmirəm necə deyim ki, o vaxtı onu məndən də çox tərifləyiblər. Şiirlər də yazıblar. Bilmirəm məqalələr də yazıblar. Hindi deyirlər ki, yox o hamısı pis idi. Bilmirəm. Mən o insana inanmıram. Ona görə ki ola bilər ki sağ vaxtı bugünkü həyatdan belə deyəcək. Hə. Hə 10 ilin içərisində belə hadisələr oldu. Mən açığını mən əvvəli başa düşmürdüm. Bu nədir? Mən uşaq döyüldüm. Mənim bir həyat prinsiplarım var idi. Birdən bunlar hamısı dəyişdi. Və onlar demək bir gün içərisində. Hazırlıq görməmişdi heç kəs. Bunu da başa düşmək lazım idi. Mən gərək öz daxili dünyamında biraz yəni sakitlik oluyordu ki, mən başa düşürüm, bu nədir? Biz hara gedirik? Bizə nə olur? Mən demirəm ki, indi mən bu suallara hamısına cavab tapmışam. Amma mən ona görə də bu sonuncu filmdə bu istəyirəm bu sualları qaldırım. Mən inanırım ki, mən tək deyiləm. Ona görə ki, mən də bu cəmiyyətdə, bu həyatdə yaşamışam. Mən heç yerə getməmişdim bu 10 ilin içərisində. Heç yerə. İmkanım var idi. Dəvət eləyirdilər. Amma mən hesab eləyirdim ki, mən gərək burada olum. Özüm hiss eləyim. Öz gözümdən görüm. Bu tarixi hadisələri. Mənə söyləməsinlər. Kitabdan yox. Ki, bəlkə mənim imkanım oldu. Vaxt belə gəldi ki, bu zamanadan mən yeni bir iş çəksəm. Filmdə ya ssenaridə. Mən gərək bunu öz ürəyimlə hissəliyim. Bəlkə bu da var idi. Bayaq dediyiniz o müəyyən suallara, bizə nə olub, biz hara gedirik və s. Müəyyən suallara, hansılarınasa cavab tapa bilmirsinizmi? Onlar nədən ibarətdir? Bilirsiniz, bir şey var da, sənətkar cavab verə bilməz. Sənətkar məsələləri qaldıra bilər. Həkim deyil sənətkar. Sənətkar diaqnoz qoya bilmir. Yox, hə. O bilirsiniz, o ağrıdır. O cəmiyyətin ağrısını söyləyə bilər. Yəni ruhi orqandır. Bu yəni maddi orqan deyil. Məcbur sənətkar gərək bu xəstəliyi söyləsin. Amma bunu necə müalicə eləməyə, bunu eləyə bilməz, deyə bilməz. Bunu o birsilər gərək eləsinlər. Amma xəstəliyi, ağrını cəmaatın, cəmiyyətin, budur bunun borcum, onu deməyə. Çox gözəl. Eldar mənim, belə bir sual beynimə gəldi. Biz çox yerlərdə, şükür Allaha ki, Yaponiya istehsalı olan və ümumiyyətlə başqa ölkələrin istehsalı olan kiçik kameralarda uşaqlar bir də görürsünüz, əllərini də görürük. Toyda, orada, burada çəkirlər. Mən birdən fikirləşirəm ki, bəlkə bunlar sabahları, bunların hansısa, bəlkə alnına yazıbdır, kino rejissor olmaq istədi. Mən istərdim siz bir təcrübəli kino rejissor kimi, usta kimi, televiziya vasitəsində onlara öz məsləhətinizi verəsiniz. Nə məsləhət verə bilərsiniz? Məlim deyə bilərdiniz ki, məllimdir kimi. Əlbəttə. Bunu unutdum bəlim. Neçə ildir? 10 ildən çoxdur ki, mən dərs verirəm bizim İncəsənət Universitetində. Son illəri kino rejissorluq. Bilirsiniz, mən Allah eləsin ki, bu uşaqlar ki, bugünləri bu balaca video kameralarından qaçırlar, orada, burada çəkirlər. Ki, bunların marağı vaxtla keçməsin. Mən istəyərdim ki, gəlsinlər kinoya, filmlər çəksinlər, televiziya üçün, ekran üçün,
Ha, bu benim arzumdu bu bir taraftan. İkincisi ben üst talebelerime deyirəm. Birinci dəfə, birinci görüşdə mən bunlara deyirəm ki, rejissor olmağa mən örgədə bilmərəm. İşte bu da bir Allah'ın vergisidir. Necə? Bəstəkarı bəstələməyə, örgətmək olmaz. Şairi de şiir yazmağa örgətmək olmaz. Onlar, mən onları örgədirəm ki, deyirəm, mən sizə bir əlifba, bizim sənətimizin əlifbasını örgədəcəm. Ki necə bu bukvalardan onlar bir dənə söz qurmaqdır, əlifbanı ona görə örgədirlər. Hə, onsuz nə kitab oxumaq olur, nə yazmaq olur. Nə düşünmək olur. Hə, mən dedi, ona görə mən bunları örgədirəm bu əlifbanı, sənətin əlifbasını. Amma bunların daxilində sonra nə var? Onlar özləri öz işlərində göstərəcəklər. Kino elə sənətdir ki, bilirsiniz, bu bir kino rejissorun sənəti elədir ki, bu çox sənətləri özünə yığır. Burada gərək biraz yazışı da olasan, bu ssenarinin xəttlərini, ssenarinin quruluşunu, mövzunu biraz biləsən, başa düşəsən. Gərək biraz biləsən bunu da. Gərək biraz musiqini də biləsən, rəssamlığı da, aktyor sənətini də. O görə mən nə məsləhət görərəm ki, çox kitab oxusunlar. Maraqlansınlar o şey bu dünya ilə, o həyatla. Rejissorun, sənətkarın öz şəxsi fikri yoxdursa, hər məsələyə, o mövzəyə ki, bu bununla məşğuldur, bu sənət, onda onun sənəti maraqlısı keçir. Ona görə ki, bu günləri biz heç kimi təəccübləyə bilmərik ki, hə, nəsə bir belə, necə deyilir, kinotruqla. O qədər görmüşüz, bunu da biz eləyə bilmərik. Ona görə bu günləri tamaşaçı gələcək baxmağa ki, bu problemi, bu mövzunu ki, rejissor öz qabağında qoyub, mənə nə yenilik deyəcək, nə gətirəcək? Bir məsləhət kimi, bir məsləhət kimi yox, bir belə şey söyləyim ki, bu günləri Otello tamaşası qoyulursa, ya Qamli, şükür Allah, biz hamımız bilirik, Otello axırda gələ Dezdemonanı boxsun. Bunu uşaqlıqdan bilirik. Amma ona baxmayaraq, biz gedəcəyik baxmağa ki, görəcəyik, burada rejissor yeni nə tapıb, nə görüb. Budur bu günləri əsas. Ona görə də mən istəyirəm ki, mənim tələbələrim, bunların daxili dünyası çox bir belə böyük olsun, çox maraqlı olsun. Ki onlar fikirləşsinlər standart yolu ilə yox. Nəsə həmişə öz yollarını tapmalıdır, öz fikirlərini tapmalıdır. Ona görə də gərək çox şey biləsin. Çox sağ olun. Eldar, mən özüm müşahidələrimdən deyə bilərəm. Çox sevirəm Usfalı uşaqlara verməyə. Böyüyəndə kim olacaqsan? Və ən qəribəsi odur ki, çoxları düşünmədən deyirlər. Müxtəlif peşələrin adını çəkirlər. Və çoxları düşünmədən. Sonradan indi Allah necə məsləhət bilirsə, elə də olur. Hərə müxtəlif peşələrdə, sahələrdə çalışır. Siz uşaq vaxtı bilirdiniz ki, rejissor olacaqsınız? Yox. Necə görə, uşaq vaxtı 17 yaşına qədər mən bilmirdim. Mən hazırlaşırdım o vaxtı fizik olmağa. Özü də tək məktəb proqramını ilə yox, o birisi proqramlarından da mən məşğul olurdum bu fiziki ilə, riyazətlə. O vaxtı bizim Respublikada, Bakıda, Respublikada belə olimpiyada keçirdirdilər. Riyazət tərəfindən və fizika tərəfindən. Mən onlarda iştirak eləmişəm. Mükafat da qazanmışam, mən çox fəxr eləyirəm, öz uşaqlarıma bunu göstərirdim, bu kitabları ki, görürsünüz vaxtı ilə atağı sizin belə yaxşı fizik ola bilərdi, görürsünüz, yoldan çıxartdılar məni. Yoldan çıxartdılar məni, yoldan çıxartdı
düz desem öyle oldu. Bir tane film, aslında ben 10. sınıfta okuyanda onu gördüm. Bu da rejisör Kalatozov'un filmi Durnalar Uçur. Bu filmi ben görende o büyük bana tesir gösterdi. Ben bir neçe defa gittim gene bu filme baktım. Belki ben böyle fikirleşirim. Onda mende bir arzu yarandı ki kim ben de gereği nesi söyleyeyim, nesi deyim. Birden fikrim değişende hiç evde ne mektepte beni başa düşmediler. Dediler ki, yok, sen hazırlaşırsan, senden yaxşı fizik çıkar, sen git, məşğul ol. Ama yok, ben öz sözümün üstünde diyandım. Mektepten sonra geldim kino studiyaya, 2 yıl işledim kino studiyada. Rejissorun köməkçi kimi. Ki biraz bilim, yaxından, yani bu nədir? Yoxsa ben kinonu bilirdim bir tamaşaçı kimi. Ha. Bu 2 ilin içerisinde ben başa düştüm ki, yok, ben düz yolu seçmişim özüm için. Ondan sonra gittim İnstitut'a, Moskova'ya. Çok güzel. Erdem Bey, siz bilseydiniz ki 17 yaşında başladığınız bu yol, indi 60 yaşa yakın bir dövrde gelip bayağı, böyle diyeyim, ağrıyla danıştığınız vaziyete çıkacak, giderdiniz o sahaya? Yok, sözsüz giderdim. Sizi Erdem düşündürmüş ki, müeyyen müddetten sonra kinonun bu dövrüne göre müeyyen mənada sizin nesli qınaya bilərlər. Düşündürür bu sizi? Yok. Niye bizi gerek qınasınlar? Ki biz büyünleri kino bu vəziyyətdədir. Yani ümumiyyətlə, bəli, kinonun vəziyyətinə göre. Bu nesli, yani sadece sizden gitmir. Yani bize böyle bir miras koyuplar, bu mənada. Yok, ben bu tarafı da fikirleşirim ki, ben fikirleşirim ki, vaktiyle bizim, bu bizim neslimizin yaşlı yoldaşlarımız ki, bu kino studiyanın, bizim kinomuzun bir növrəsini koymuştular. Onlar bize yaxşı vəziyyətdə qaytarmışdılar. Ben de hemşem onu deyirəm, bizim ixtiyarımız yoktu. Gələn nəslə biz dağıntı gerek onlara verik. Biz gerek onu koruyaq. Ama ben necə dedim əvvəldən, indi vəziyyət her yerde çətindir. Ben inanırım ki bu vəziyyətdən çıxacaq. Onda da ne olar indi? Uca qoca kişiyik. Hə. Ama hələ gücümüz de var. Ben öz nəslimi götürəm. Burada benim yoldaşlarım da var. Bu studiyada işləyirlər. Hə. Mən inanırım ki, yox, biz əlim nəsə eləyərik ki, bərpa eləyək. Bu çox şey, amma asılı bizim tamaşaçıdan yenə deyirəm. Bilirsiniz, heç kəs bizi qoruya bilməz. Kinonu, vəbşi sənəti, nə hökumət, nə sponsor, nə bilmirəm, bir dövlətli biznesmen gəlsin. Xeyr, tamaşaçı olmasa, tamaşaçı gərək maraq göstərsin bizim filmlərimizə. Tamaşaçı göre bizden tələb eləsin. Cəmiyyət göre bizden tələb eləsin. Hansı formada? Gəlib, axı, qapını döyüb demək olmaz ki, Eldar müəllim, mənə film ver. Yox, mən sizə deyim, bizim studiya 4 dənə film qutarmışdı və ekrana çıxdı. Birinci günlər zal doluydu. Anşlaq idi. Mən açığını çox sevindim, dedim ki, ha, şükür Allaha. İndi tamaşaçı gelecek, o günleri belədir, ilk dəfə biz göstəririk. Ondan başqa, o birisi günlərdə zala gəlirdim, 10-15 nəfər olsa böyük işidir. Nə ilə bağladınız siz bunu? Bu, bir tərəfdən bilirsiniz, deyirlər ki, bu maddi tərəfdən çox çətinlik var indi. Kinoya bilet baha deyil, kinoya bilet ucuzdur. Bizim kinolarımıza. Ama neyse, günleri sənətə maraq itib cəmiyyətdə. Götürün teatrı.
Bir iki tamaşa gedir, he. Zal doludur, sonra tamaşa çıkar. Ama benim yadımdadır ki, vaktiyle 70-ci, 80-ci illerin içerisinde her tamaşa, her film bir hadise kimi kabul olurdu. Maraqlanır. Onda bir yere toplananda, bir meclise, bir 3-5 nəfər söhbət aparırdılar konsertdən, tamaşadan, kinodan. İndi söhbətlər ayrıdır. Belki buna göre. Ama bu həmişə ola bilməz. Mütləq insana, her adama, her şəxsiyyətə lazımdır bu. O ki özü deyə bilmir. Sənətkar bunu bunun için deyir. O da gerek özü gelsin, kulak assın, işitsin, görsün. Bu da ben bilirsiniz, öyle böyle optimist öyleyim ki deyim. Yok, hamısı savaş, yaxşı olacak. Ama ben inanırım, bu da sənətsiz xalq olabilmez. Xalq inkişaf eləyə bilməz. Siz bir bakın. Biz neyle fəxr eləyirik ki, Qobustanda, hələ neçə əsr bundan əvvəl, Qobustanda kimsə qayanın üstündə, bir baxın, hələ heç nə yox idi. Amma onda da lazım idi o adamlara ki, orada yaşayırdılar, nəsə özlərindən desinlər, nəsə çatdırsınlar bizim üçün. Edər mənim, söhbətimizin əvvəlində qeyd elədik ki, sizin... Siz indiyə qədər 67-ci ildən bu yana 16 film çəkmişsiniz. Mən soruşmaq istəyirəm, çəkə bilmədiyiniz ideyaların sayı çoxdur, yoxsa və yaxud senarilərin, yoxsa çəkdiyiniz? Sözsüz ideyalar çoxdur, fikirlər çoxdur. İndi də o qədər mövzular var ki, mən heyflənirəm, bəlkə mənim vaxtım çatmadı. Mən belə dedim mən bunu ki, bu gərək o ki sənətkar yaşayacaq, həmişə cavan qalacaq. Ki o yenilik həmişə nəsə görür. Nəsə hissir desin. Sənətkar kimdir? O ki, yenə də deyirəm, o gərək onun sözü olsun tamaşaçıya. Sözü oldu bunu demeye. Şimdi çok şey var. Çok maraqlı. Ki ben istiyerdim ki benim böyle imkanım olsun. Tek bu sözleri demek. Bu o demek değil ki ben istiyorum, çekeyim, ne olur olsun, hayır. O yaşa gelip çatmışam ki özüm seçirəm. Vaktında da mənə məcbur eləyən yok idi. Mən çektiğim filmlere inanırdım. İnanmasaydı mən onlara ürəyimdən necə deyir keçməsə bu mövzu mən onu çəkə bilməzdim. Ama indiki bu zaman değişti. Mən də istəyirəm biləm biz necə dəyişmişik? Dəyişiriksə. Bəlkəm yox, bəlkəm qalmışıq hələm dünənki gündə. Bu mənim nəslim, onlar demək ki, pis vəziyyətə sözsüz düşüb. Onu bir zamanadan götürdülər, tulladılar. Soruşmadılar, heç nə. Tulladılar ki, ha, indi burada yaşayacaq, indi siz beləsiniz. Necəyik biz? Əlbəttə çətin idi yəqin sizin üçün. Mənim üçün çətindir. Sözsüz çətindir. Mən bilmirəm o birçilər necə. Amma mən görürəm öz ətrafımı, öz yoldaşlarımı. Onlar da bu çətinliyi keçirdirlər. Bilirsiniz bir şey maraqlıdır, indi yadıma düşdü. Bir büyük yazıçını, Rus yazıçısını soruştular ki bəs siz bu o inqilab vaxtı, sonra qardaş müharibə vaxtı, siz neyin yerdiniz?
O da maraqlı bir, mənim üçün maraqlı bir cavab verdi ki, mən yaşayırdım. Biz de bu zamanını elə belə yaşayırıq. Çox çətindir bu prinsiplar, ideyalar, hası var idi. Onları birden pozmaq, mən bilmirəm kim bunu eləyə bilər. Mənim üçün çətindir. Bu biraz o bizim söhbətimizə qayıdanda ki, bu 10 ilin içərisində, 10 ilin içərisində çox şey gördük. Mən də gördüm. Hər hamımız bunu keçirdik. Təhribatı da gördük. Gördük insan xəyanətini. Bu ən mən bilən ağır bir şeydi ki birden dünenki dost, yoldaş. Dünen sen onu ayrı cür kabul edildin, günleri ayrı insan oldu bu. Bu nece bir günün içerisinde değişti? Bu en ağır şeydi. Ezar Bey'im çok sağ olun. Maralı müsahibeye göre. Ben size uzun ömür arzuluyorum. Ve ömrünüzün sonuna kimi çekmeyi arzuluyorum. Çok sağ olun. Ben de isteyerdim. Öylesiniz bir şey çok vacipti ki ben bilim ki benim işim, ben özüm kimese helem lazımım. Bu en büyük senetkar için bedbahçılık ondadır ki, ki birden bu hiss eləyəndə ki bu heç kəsə lazım deyil. Bunu heç kəs başa düşmür. Başa düşmək istəmir də. Mən istəyərdim ki hiss eləyim bu bilirsiniz daxil güc verir ki mən hiss eləyim ki mən hələm lazımam. Mənim işlərim hələm lazımdır. Mən hələm yaddan çıxartmayıblar. Bu mənə güc verir.